أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yerin bitirdiklerinden, insanların özlerinden ve bilmediklerinden bütün cütleri yaradan Allah pakdır, müqəddəsdir. O bütün canlıları və bitkiləri cüt yaratdı. Mindiyiniz gəmiləri və heyvanları yaratdı ki, biz hər şeydən erkək və dişi olmaqla cütlər yaratdıq ki, bəlkə düşünüb ibrət alasınız. Biz həqiqətən də hər şeyi qədərincə yaratdıq.